Dünyanın bütün ülkeleri quru sərhədlərini açıblar, Azərbaycandan başqa. Nəyə görə sərhədləri bağlı saxlayırlar, mən indi sizə izah edəcəm. Xatırlayırsınızsa, illər öncə Azərbaycanlılar Gürcüstandan maşın gətirib satırdılar, ət gətirib satırdılar, Rusiyadan elektronika gətirib satırdılar, İrandan məişət əşyaları gətirib satırdılar, Türkiyədən tekstil gətirib satırdılar. Gömrük qaydalarını sərtləşdirdilər, yolları bağladılar ki, həmən insanlar bu vasitələrlə dolana bilməsin. Yəni Azərbaycan xalqının vəziyyətini daha da ağırlaşdırdılar. Əvəzində nə qazandılar? Əvəzində monopoliyanın mövqeyini möhkəmləndirdilər. Azərbaycanda iqtisadiyyat niyə inkişaf etmir? Çünki Azərbaycanda monopoliya iqtisadiyyatın və daha sonra dövlətin inkişafına imkan vermir. Çünki monopoliya olan yerdə inkişafdan söhbət gedə bilməz. Sərhədlərin bağlı saxlanılmasının ikinci bir səbəbi də ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti xaricdə yaşayan Azərbaycanlıların ölkəyə gəlməsindən qorxur deyirəm və məsuliyyətindən də qorxmuram. Nəyə görə qorxur? Bilirsiniz ki, xaricdə yaşayan Azərbaycanlılar yaxşı həyatın, yaxşı yaşamağın nə demək olduğunu azdan çoxdan bilirlər. Və onlar Azərbaycana qayıdacaqları təqdirdə Azərbaycandakı ağır həyat durumu ilə barışmayacaqlar. Və barışmayacaqları surədə nə olacaq? Hakimiyyətə qarşı çıxacaqlar. Hakimiyyətə qarşı tələbləri irəli sürəcəklər. Və sonra yəni hadisələr başqa məcrada, başqa istiqamətdə inkişaf edəcəkdir. Buna heç kimin şübhəsi olmasın. Azərbaycan hakimiyyəti də bunu bizdən yaxşı bilir. Ona görə də xaricdə yaşayan Azərbaycanlıların ölkəyə qayıtmasını hər vasitə ilə əngəlləyir. Amma bu proses nə vaxta qədər davam edəcək? Bir insan doğulduğu torpaqda yaşamaq, çörək qazanmaq, təhsil almaq hüququna malikdir. Və heç kimin, heç bir dövlətin, heç bir hökumətin, heç bir qanunun, əgər belə bir qanun varsa, o qanun deyildir artıq. Və ona tabe olmamaq olar. Bir insanın doğulduğu, vətəndaşlığı olduğu ölkəyə qayıdışını əngəlləyə bilməz. Amma bunlar, yəni günün günorta çağı, bir insanın, bir vətəndaşın haqqını alırlar və hələ özlərinə də haqq qazandırırlar ki, belə deyil, elədir. Bunlar Azərbaycan xalqına hələ də Novruzəli kimi baxırlar, amma Azərbaycan xalqı Novruzəli deyildir.